Mövzumus pandemiyadır. Daha doğrusu pandemiya dünya təsərrüfatına nə verəcək? Dünya təsərrüfatı, dünya iqtisaimatı postpandemiya dövründə e, necə təsəvvür edə bilərik? E, bunu biz əlbəttə ki e, abstrakt proqnozlar verməkdən yayınmaq məqsədi ilə tarixi təcrübəyə biz müraciət edəcəyik. E, əgər xatırlayırıqsa 19-cu əsrin əvvəllərində sənaye inqilabı nəticəsində hər yerdə liberalizmin geniş yayılması, partlaması baş verdi, böyüməsi, sanki bəşər tarixi liberalizmə bu qədər aclıq, tələbat hiss edirdi. Və bu ə, belə deyə təxminən ə, modernizm modernizm ə, əvvəlləridir və e, sənaye dövrü industrializasiyadır. Bu hələ avtomatlaşmadan qabaqcı dövrdür. <laughs> bu dövrdə ağır sənayenin inkişafı, e, bu sənaye olan tələbatı, işçi tələbatını e, məcbur etdi ki, şəhərləşmədə e, deməli e, çox e, kəskin üfunətli şəraitdə, ağır şəraitdə, vərəmli ərazilərdə bu bir qədər də bədii obrazlı desək, daha doğrusu, C London dili ilə vərəmli, e, deməli, ərazilər, mikrorayonlar yaranmışdı London ətrafında, Manchester ətrafında. Ki bu eyni hal Bakıda da, yəni bütün kapitalizmə keçən, deməli, sənaye dövrünü yaşayan ölkələrdə belə idi. Və bu e, nihayet o həddə gətirdi ki, <coughs> Deməli bu vərəmli çöllər, vərəmli ərazilər e, nəyin ki təkcə e, varlıları <coughs> burada yayılan xəstəliklər nəyin ki varlıları e, e, həmin orada yaşayan fəhlələri, hətta varlıları da bu fəhlələri işlədən, onların qanından, əməyindən yaşayan <coughs> investisiyaları da deməli təhdid etməyə başladı. Xüsülə ilk verəm, deməli, sonra digər çöplərəmələ gəldi, digər bakteriyalar <coughs> yayılmağa başladı. Daha doğrusu, və bu ə, narahatlıq ə, məcbur elədi həmin bizim bu ə, sahibkar dediyimiz istismarcıları ki, ə, müəyyən bir ə, idarələrdə, hökumət binalarında yığılıb ə, bir qərar versinlər ərənsə e, sanitar qovşaqlar yaratsınlar. <coughs> bu xəstəliyin əleyhinə bunun səbəblərini aradan qaldırmağı və fəhlələr üçün evanlayışa amələ gəldi, kanalizasiyaların, deməli, çəkilişi, e, deməli, bu de, deməli, əgər pandemiya orta əsrlər üçün, indi biz bunu orta əsrlə deyirik, e, avropalılar orta qədim dövrü üçün <coughs> deməli xarakterik olsaydı orda e, birinci zərbə Allaha dəyəcəydi. Allaha inama dəyəcəydi ki, əgər pandemi varsa e, insan ilk etdiyi şey Allaha ya inanmamaqdı, inamdan imtina etmək idi. Ya da Allaha inanaraq ona nifrət etmək idi. <laughs> belə ateizmdə bunun üçün yaranmışdı. Ateo, yəni mərkəzə, teoya, deməli anti olmaq ya da o teo-nun yanında olmamaq, daha doğrusu kilsənin nəzarət turdu la başkan kilsəsi. <coughs> və yəni likin sənaye dövründə isə bu e, inqilabı, deməli gərginlik, sosial gərginlik yaradır. İnqilabı çaxnaşmalar, döyüşlər, küçə, şəhər döyüşlərinə gətirir və fəhlələr, deməli hansı ki və daha doğrusu bu xəstəlik mənbələri olan məhəllələr burada inqilabı xarakterə malik olur. Bu inqilabın yatırılması üçün sosial gərginliyin azaldılması üçün istismadıcılara xərcləmək məcburiyyəti yaranır ki, bu da deməli e, sosial e, siyasət əmələ gətirir. <coughs> Pandemiyadan sonra da biz bunun tarixi, e, demə, təcrübənin yenidən təkrarlanmasını görəcəyik. Pandemiyadan sonra yəqin ki, Amerikada xüsusilə qara dərilərlə bağlı e, və onların həyat şəraitilə bağlı ciddi tədbirlər görüləcək. Afrika ilə bağlı tədbirlər görüləcək. Çində insan istismarının e, Çinin özü tərəfindən buna nəzarət ediləcəyi ki, orada zavod və fabriklərdə insanları necə işlədirlər. <coughs> və <coughs> eyni hal əlbəttə ki bütün dünyada, eləcə də Avropada baş verəcək. Harda ki fikir verirsəsə, pandemiya, ümumiyyətlə epidemiya harda ki sənaye daha çox inkişaf edir, iqtisadiyyat daha böyükdür və orada harda ki dövriyyə daha sürətlidir insan və kapital mübadiləsi. Əmək və kapital mübadiləsi daha böyükdür, sürətlidir, orada daha geniş yayılır və sosial siyasət də məhz həmin ərazilərdə gedəcək ki, biz yenə də sosial siyasətdən ən çox bəhrələnənlərin qabaq qarşısında yenə də həmin bu iqtisadi fəaliyyətinə görə qarşı qabaqda olan Qərbi Avropa, Avropa Deməli, insanların görəcəyi ki, onlar daha çox bəhrənələnirlər. Bu, deməli, sosial, deməli, qayıqlardan. Eee, <coughs> Bakıda mən 20-ci əsrin əvvəllərinə bir balaca bir ekskursiya etmək istəyirəm. Deməli, Zərdabinin, bilirsiniz, bəki Azərbaycan tarixində <coughs> fars stil ədəbiyyatdan sonra ilk Türk dilində yazanlardan biridir Sərdabi. E, Zərdabinin elə əkinçidə yazdığı kimi <coughs> deməli dir <bir> quber, Qubernatorun <coughs> deməli küçəsi gedir. <coughs> bir tərəfdə Tağıyevlərin, e, Simenslərin, Nobellərin, Montaşovların deməli e, sarayları gedir. Bir tərəfdə də həmin bu İranlı fəhlələrin deməli e, vərəmli evləri həmin bu ceklondon dili ilə desək, vərəmli evləri gedir. E eyni vəziyyətin <coughs> yaranmaması üçün dünya yəqin ki, <coughs> Hindistan əhalisi haqqında e <coughs> dünya səhiyyə təşkilatı tədbir görəcək, Afrika haqqında tədbir görəcəklər ki pandemi ilk dəfə idi uzun müddətdən sonra bütün dünyanı daha doğrusu dünyada ciddi iqtisadi gücə olan əhalisi e, narahat etdi və ciddi narahat etdi iqtisadi gərillərini o ciddi şəkildə dəfələrlə azaldı. <coughs> və pandemi haqqında da ümumi bunlar demək olar. Təşəkkür edirəm.